Herkese salam. Siz də musiqi nəzəriyyəsi fənnini öyrənmək istəyirsinizsə, onda düzgün ünvandasınız. Elə isə gəlin keçək dərsə. Dərsimiz olacaq major qamması. Keçən dərslərimizdə biz qamma haqqında məlumat vermişdik, qammanı öyrənmişdik. Qamma nə idi? Tonikadan başlayaraq yuxarı və aşağı istiqamətdə hərəkət edən səslərin pillə-pillə düzülüşü qamma idi. Amma bir şərt var idi ki, oktava daxilində olmalıdır. Keçən dərslərdə biz öyrənmişdik ki, istənilən səsdən qamma qurmaq olur. Qammanın səsləri pillələrdir. Bu 7 pillənin notlara uyğun adlarını keçdik ümumiyyətlə. Qeyri-sabit, sabit səsləri də həll olunmağını da keçdik. Dedik ki, qammalar iki yerə bölünür. Major qamması və minor qamması. Bugünkü dərsimiz olacaq major qamması. Major qamması nədir? 1, 3, 5-ci pillələr böyük və ya major üç səsli akordunu əmələ gətirirsə, bu major qammasıdır. Bilirəm, üç səsli akordlarını keçməmisiniz. Amma böyük və major üç səsli akordunu əmələ gətirirsə nədir? Siz zaten major qammasından major qammasını keçdiniz. Bu bunun tərifidir. Siz major qammasını istifadə edəndə mən sizə deyəcəm, onu yadda saxlayacaqsınız. İndi bir daha önəmli məqamlar da olacaq da təbii ki. Bu tərifi idi. Üç səsli akordları gələcək bölməmizin mövzusudur bizim. Həqiqətən də mənə görə çətin bir mövzudur. Mən də ən çətinliyi çəkdiyim mövzulardan biri olub, amma sonradan başa düşdüm məntiqini, sizə də o məntiqini izah eləyirəm. Özüm nədə çətinlik çəkmişəmsə, onun üstünə düşmüşəm. İndi sizə asan dillə izah eləyirəm. Nəysə. Deməli, quruluşu necədir major qammasının? Bir ton, yarım ton. Bir ton, bir ton, yarım ton. 2 dənə bir ton, sonra yarım ton, 3 dənə bir ton, sonra yarım ton. Bu sxematik quruluşu idi istənilən qammada. Deməli, qammalar necə olur? 3 cür olur. Natural hal, harmonik hal, melodikal. Birinci normal halına baxaq. Normalda necə olur? Heç qammanı götürməyim. Do, re, mi, fa, sol, la, si, do. Do, si, la, sol, fa, mi, re, do. Baxın indi. Göstərirəm ki, ton və yarım tonlara görə necə olur buradan. Nə demişdik? Do, re, mi, fa, sol, la, si, do. Do, si, la, sol, fa, mi, re, do. Bu qədər qayıtmadır onsuz da. Baxın. Do'dan re'yə burası bir ton. Necə demişdik? Bir ton, yarım ton, 2 dənə bir ton olmalıdır. Bu bir ton. Evet, ton və yarım tonları necə yadda saxlayın siz? Bax, burada bir dənə, baxın, 2 dənə notun üstündə qara pillə varsa, deməli bu bir tondur. 2 dənə notun üstündə qara pillə yoxdursa, bu yarım tondur. Amma qara pillə olarsa bir tondur. Bu qısaca lordu dildə deyil işidir. Aha. Bir ton, bir yarım ton. Deməli ton, bir ton. Bunlar. Yenə də bir ton olmalıdır. Bir ton, yarım ton. Bu da bir ton. Qarası var üstündə. Sonra yarım ton. Sonra da bir ton. 3 dənə bir ton olmalıdır. Baxın, bir ton, 2 bir ton, 3 bir ton. Axırda da yarım ton. Yarım tonda si, do, yarım ton. Qaydanda da həmçinin. Deməli, major qamması 3 quruluşda olur. Bayaq da vurğuladığım kimi. Natural, harmonik, bir də melodik hallar. Hal deyirik biz buna. Natural hal nədir? Necə göstərdim? Do, re, mi, fa, sol, la, si, do. Do, si, la, sol, fa, mi, re, do. Bu normal halıdır. Natural halda heç bir dəyişiklik olmur. Nə xanədə yazılışı, nə not sətrində, nə heç bir dəyişiklik olmur. Necə verilibsə, eyni notlar, eyni işarələr mövcud olacaqdır. İşarəsi olmur. Natural major qammasında işarə olmur. Əslində, necə işarə olmur əslində? Natural major qamması deməyəydi biz buna. Do majorda işarə olmur. Bir də ki, la minor var, la minor qamması. Onlarda işarə, bunu bir məqam kimi yanınızda saxlayın, qeyd kimi. Do major və la minorda işarə olmur. Ola bilər ki, minor qammasını minoru keçəndə la minoru ayırmaq yadından çıxar. İndi deyim ki, biləsiniz. Harmonik hal necə olur? Naturalda heç bir dəyişiklik olmadı. Harmonik hal. Bu sadəcə major qammasına aid deyil. Natural, harmonik, melodik hal. Biz bugün major qamması üzərində keçirik. Minorda da belədir. Harmonik halda necə olacaq? Dediyim kimi, naturalda olduğu kimi qaldı 7 pillənin 8 dənə sayırıq da indi, amma 7 pillə. 7 dənə də pillə. Do. Burada da var da bu do. Harmonik halda 6-cı pillə bölünəcək. Bölünmədə necə olacaqdır? Do, re, mi, fa, sol, la, si, do, si, la, sol, fa, mi, re, do dəyişəcəkdir. 6-cı pillə hansıdır? 6-cı sayanda hansı not gəlir 6-cı?
la notu gəlir. La notu bəmləşəcək. Sayaq. Do, re, mi, fa, sol, la, yox, la bemol, la bemol, sol, la bemol, si, do. Qaydımada da do, si, la bemol, sol, fa, mi, re, do. Bu belədir. İndi məntiq var burada. 6-cı pillədə la bemol var ha. La bemol bəm kimi çıxdı? Baxın. Zildirlər də bunlar. Amma bu bəm kimi zil deyirlər. Onlar normaldır. Birinci oktavada orta timbrdədir bu. Bunlara görə bu bəm oldu. Bəmləşdi. Do'ya görə də bu bəmdir, re'yə görə də düz do'ya görə zil götürməliyik biz buna. Əslində məntiqən bəmdir də. Çünki zil notlarının arasında, zil sayılarının notlarının arasında bu bəmdir. Demirəm, 3-cü oktavadır bu. Bəmdir də, bəmdir, bəmləşir. Bemol bəmləşdirmirdi, olduğu kimi. Bunlar normal notlar gəlir. Bu bəmləşir, la bəmləşir. Bu bizə minor qammasını xatırladacaq. Bəmləşmə minorun xüsusiyyətidir, zilləşmə neyin xüsusiyyətidir? Majorun xüsusiyyətidir. Bəmləşmə, zilləşmə deməyək biz buna, şən və qəmgin xarakterli olma deyək biz buna. Deməli 6-cı pillə sanki biraz bəmləşəcək, amma siz həm əsərdəki verilən sizə xanəsindən başa düşəcəksiniz, işarəsindən başa düşəcəksiniz, özündən də, yəni ki, baxanda nəzəriyyədən də başa düşəcəksiniz. Mən başa salam da burada. Nələrsə yenə də başa salacağım sizə. Bir də var melodikal. 3-cü halımız melodikaldır. Burada həm 6, həm 7-ci pillələr yarım ton bəmləşəcək. Do, re, mi, fa, sol, la, si, do, do, si, la, sol, fa, mi, re, do. Bu dəyişəcək olacaq. Do, re, mi, fa, sol, la, bemol, si, bemol, do. Do, si, bemol, la, bemol, sol, fa, mi, re, do. Baxın. La, si bəmləşəcək. Do, re, mi, fa, sol, la, si. La, si bəmləşəcək. Do, re, mi, fa, sol, la, bemol, si, bemol, do. Do, si bemol, la bemol, sol, fa, mi, re, do. Bu da belə. 6 və 7-ci pillərdəki bayaq dediyim kimi sanki biraz bəmləşmə hiss olunacaq bunlarda. Deməli, harmonik major qamması mövcuddur da, yəni harmonik major qamması. Quruluşu necədir bunun? Böyük sekunda, böyük sekunda, kiçik sekunda, böyük sekunda, kiçik sekunda, artırılmış kvarta, kiçik sekunda. Diyezli və bemolli major qammaları mövcuddur. Nədir diyezli major qammaları, nədir bemolli major qammaları? Dediyim kimi, major qamması 1 ton, 1 ton, yarım ton, 1 ton, 1 ton, yarım ton, 1 ton, 1 ton, 1 ton, yarım ton quruluşdur da. 1 ton, 1 ton, yarım ton, 1 ton, 1 ton, 1 ton, yarım ton. Deməli, bura görə major qamması qurulur hər bir səsdən. Sxem verilir bizə. Deyir ki, məsələn, bu sxemdə do səsindən qurulmuş qammada major qamması adlanır. Çünki 1 ton, 1 ton, yarım ton, 1 ton, 1 ton, 1 ton, yarım ton quruluşudur. Do səsindən qurularca C, yəni C hərfi ilə yazılır. Bu nədir? Səslərin hərfi və heca adlarında biz bunu keçmişik. Səslər necə yazılırdı? Necə oxunurdu? Do'dan C'yə qədər hər birini nöqtəsindən vergülünə qədər izah eləmişəm. Kanalıma daxil olub baxa bilərsiniz üzrlərsə. Do, C, re, D, mi, ye, fa, f, sol, ge, la, a, si də ha ilə, yəni h hərfi ilə, h hərfi ilə işarə olunurdu. Aha, diyezli major qammalarına keçək indi. Məlumat verdim, xatırlatma kimi də etdim sizə. Bu do səsindən qurularsa C dur, yəni C dur kimi yazılacaq. Elə oxunuşu da ki C durdu. Heca adına uyğun oxuyun ha. C dur deməyin ya da C dur deməyin. C dur. C dur da C dur. Hə. Deməli necə olacaq? Diyezli major qammasında 5-ci pillələr özündən sonra gələn qamma var. Bunun 1-ci pilləsini təşkil edir. İndi do'dan misal çəkdik. Do'dan davam edirik. Elə kitabda da ki, yazıda da ki do'nu misal göstərib. Deyir ki 5-ci pilləsi do major qammasının 5-ci pilləsi sol səsidir. Do, re, mi, fa, sol.
sola düşür də. Həmişə sayanda do'nun özünü də sayın. Və not verilib bizə ki, bu notdan sol səsinə qədər nə qədər məsafə var. Siz re notu verilib tutaq ki, re'ni də sayın. Başa düşdünüz? Yəni ki, nə qədər istəyirsə bizdən, deyək ki, məsələn, do majordan başlayaraq da do'nun özünü də saymaq lazımdır. Do, re, mi, fa, sol. Düşdü 5-ci. Sol 5-ci notdur. Eyni şeydir də, əlaqələndirə bilərsiniz də. 5-ci pilləsi sol səsidir. Yəni, bir diyezli qamma sol major olacaq. O biri ki, sol major olacaq. Bu sol major qammasının 5-ci pilləsi re'yə düşəcək. Sol, la, si, do, re. 5'ə düşdü. Bu da 5'ə düşəcək. Yəni 2 diyezli qamma mənə gələcək. İndi re major qammasında necə olacaq bəs? Re major qammasının da 5-ci pilləsi re, mi, fa, sol, la hissəsinə düşəcək. La. Sonra başlayacaq la major. La majorun 5-ci pilləsi nəyə düşəcək? Beləliklə davam edəcək də, sonsuzluğa qədər davam edəcək bu. Deməli və sair də. Beləliklə deyir ki, hər yeni diyezli tonallıq qurarkən tonallığın tərkibində olan əvvəldəki diyezlər saxlanılır. Ladın 7-ci pilləsinə yeni diyez işarəsi əlavə edilir. 7 diyezli işarə əmələ gəlir də. Yəni 7 işarəyə qədər diyezli major qammasının düzülüşü aşağıdakı şəkildə olur. Aşağıdakı şəkillə nəzər yetirək. Sol majordur. G dur kimi oxunur. Gördüyünüz kimi bir diyezlidir. İndi davam edək. Re majorda 2 diyezli. Düşdü re'yə. Solu sayanda re'yə düşür. 2 diyezli. La minorda A-dur. Ha-dur deyil də A demində də belə ha kimi tələffüz edin, la kimi. Elə eləyin ki, başa düşək ki, axırı o la notudur da. 3 diyezli olacaq. Hər davam etdikcə bir dənə diyez işarəsi əlavə olur. Başa düşdünüz mənim dediyimi? Nə demək istəyirəm mən? Deyir ki, məsələn biz do səsini, do major qammasını nümunə göstərdik. Do'dan bir dəqiqə, baxın. Deyir ki, do major qammasının 5-ci pilləsi sol səsinə düşür. Ümumiyyətlə, diyezli major qammasının 5-ci pilləsi özündən sonraki qammanın 1-ci pilləsidir. Özündən sonra yeni qamma gəlir la. Baxın da, baxın. Sol majordur. Özündən sonra gələn hansıdır? 5 pillə sayacaqsınız soldan. Bu qədər sadədir. Do major qammasından nümunə göstəririksə, do'nun, baxaq bu do major qammasının 5-ci notu, səsi, pilləsi, nə deyirsinizsə artıq hansıdır? Sayırsınız. Do, re, mi, fa, sol. Sol notuna düşür. Sol notuna düşürsə, solun heca adı, hərf adı nədir? G. G dur kimi yazırsınız. Dur hissəciyə əlavə olunur bura. Bir dənə diyez qoyuldu. Sonra davam edirik. Sola düşmədi. Sol majorda, yəni G dur. Və sol majorun 5-ci pilləsi hansıdır? Sayırsınız soldan. Sol da sayın ha. Sol, la, yox do, re, mi, fa, sol, la, sol, la, si, do, re. Re 5-ciyə düşdü, 5-ciyə. Diamini də sol, la, si qutardı si-də, yox, do-da qutardı, yox. Hara qədər davam edirsə ora qədər. 5 dənə saymamış əl çəkməyin. İstəyin not neçə dəfə təkrarlansın. Sol, la, si, do, re. Re 5-ci pillə. Re'dəki D hərfi ilə işarələnir. D dur kimi yazılır. İkinciyə düşdü də re. Yəni ikinci dəfə re'dən istifadə etdik. Bir dənə də diyez yazırıq. Keçdik re'dən sayanda hansı düşür bəs? Re. Re'ni sayırsınız. Re, mi, fa, sol, la. La, yəni A-dur. La major. Üçüncü diyez əlavə olundu. La'dan hara düşür? La'dan sayırsınız mi'yə düşür. Dördüncünü qoydunuz. Mi'dən sayırsınız si'yə düşür. 5-cini. Sonra si'dən sayırsınız fa'ya düşür. 6-cını. Və sonda do diyez qoyursunuz. Do diyez yerindəki fa'dan sayırsınız do'ya düşür. Do major. Bəli. Do majorda isə 7 dənə pillə, 7 diyezli qammadır. 7 diyezli və bemollu qammalar da bunlar. Yəni bunlar üzərində çox dayanılması bir dərsdir. Hələ sanmayın ki, major qammasını, minor qammasını keçdik, qamma ilə işimiz bitdi. Xeyr,
Bitməyib hələ. Deyir ki, sxemdən göründüyü kimi diyezli qammalar, yəni belə olur da, sxemdən göründüyü kimi diyezli qammaları başa düşdünüz də yəqin ki siz bunu. Hə, X5-də qurulur da, yəni 11 sonsuzda deməyə ehtiyac yoxdur da. Diyezli qammaları yəqin ki başa düşdünüz. Ümumiyyətlə diyez səsi yarım ton zilləşdirirdi. Bemol bəmləşdirirdi. Siz bunu necə tətbiq eləyəcəksiniz? Onu demək istəyirəm, çünki həqiqətən biraz qarışıq mövzudur. Düzdür, asan da asan olmasın, amma biraz qarışıq mövzudur. Çətinlik çəkə bilərsiniz. İndi mən bilmirəm, siz mənim izahımı başa düşmədinizsə izahımı deyin, bir də çəkin bu videonu. Lap bu çəkdiyim videonu sileyim, bir də çəkin, paylaşın, başa düşmədinizsə. Hə, yəni çox asan bir mövzudur da. İndi dediyim kimi də zilləşir. Zilləşmədə nə edəcək ki, o notları zil çalacaqsınız. Bu məntiqlə davam edəcəksiniz. Bəmləşirsə bemol qoyulubsa 7 bemol. 7 bemol, yəni o böyüklükdə də, yəqin başa düşürsünüz də, dediyim yəqin ki, o böyüklükdə çəkəcəksiniz. O böyüklükdə, o yüksəklikdə, o ölçüdə bəmləşdirəcəksiniz notlarınızı. Deməli bizə nə dedi? Sxemdən göründüyü kimi diyezli qammalar, kvinta kimi də, kvinta məsafəsində qurulur. Kvinta bizim 5-ci intervalımızda saymışdıq, keçmişdik. Prima, sekunda, tersia, kvarta, kvinta. Kvinta 5-cidir. 1 kvinta, 2 kvinta, 3 kvinta, kvintalarla davam edir, gedir bu. Bəs nədir bemollu major qammaları? Bemolda da ki, saymadım. Üzülü sayın, biz bemolda yox, diyezdə saydıq axı, qabağa saydıq. Məsələn, dedik ki, do major qammasının 5-ci pilləsi sola düşmürdü. Sol, sayırıq sol, la, si, do, re. Re'yə düşür, sonra re'dən davamlı yenə sayırıq. Üstə gəlirik. Amma artıq çıxacaq. Deyirik ki, bemollu major qammaları. Bemollu major qammalarının sıra düzülüşü, diyezli major qammalarının sıra düzülüşü qaydası ilə eynidir. Lakin diyezli tananlıqlardan fərqli olaraq bemollu tananlıqlar yuxarı deyil, xalis kvintalarla aşağı istiqamətdə olur. Məsələn, do major qammasının 5-ci aşağı istiqaməti fa səsidir və bir bemollu qamma fa major hesab olunacaqdır. İndi gəlin mənim izahım. Bu elmi dildə izahdır. Mən də sizə loru dildə, asan dildə izah edəcəm. Deyir ki biz əslində yenə də do'nu götürdük də. Do majorda 5-ci pillə nə idi? Do'dan 5-dən sayırsınız. Do, re, mi, fa, sol. Sonra düşdü. Soldan 5 sayırsınız, 5 saya gedirsiniz. Kvinta ölçüsündə. İndi bizə bemolluda deyir ki, bemolluda deyir ki, do deyil. Do'dan 5-dən də geri say. Do'dan geri sayırıq. Do, si, la, sol, fa. Do'nu da sayın. Do, si, la, sol, fa. Fa səsinə düşür. Fa'da nədir? Bir bemollu fa major hesab olunur. Burada verilib bizə. Fa major F'dur. Si, fa'dan sayırsınız 5 pillə. Geri ya, əvvələ yox da. O geri kimi çıxır da, hələ əvvələ kimi çıxır. Fa, sol, la, si. Fa, elə bir ki, do, re, mi, fa, sol, la, si deyil. Da elə saymayacaqsınız da, geri sayacaqsınız. Fa'dan 5 pillə geri sayırıq si bemol, si'dən 5 pillə geri sayırıq mi bemol, 3-cü bemolda qoyduq. Mi'dən 5 pillə geri la'ya düşür, sonra la'dan sayanda re'yə, re'dən sayanda da sola düşür. Bir də axırdakı do'ya düşür. Do bemol major. Bu da cestur adlanır. Burada bir əmma var. Baxın. Gördüyünüz kimi bunu sadəcə əzbərlə yadda saxlaya bilərsiniz. Fa majorda F-dur götürüldü. Si majorda da, si bemol majorda da B-dur da, si B-yi daxı B-dur kimi götürüldü. Amma mi bemolda major, yəni F-dur kimi götürüldü. Bu niyə belə oldu? Qaydamız budur, belə olacaq da. La'da da ki astur götürüləcək. Bir də bir şey var ki burada. Si'də B durdu. Amma ki Si'nin hərfi adı H'da. Yəni H'dur olmalıdır. Burada ola bilsin səhvlik var. Bu qədər. Və 7 bemol gələcək.
Deyir ki, istər diyezli və istərsə də bemolli qammalarda rast gələn işarələr növbə ilə açarın qarşısında yazılır. Bəli, görürsünüz ki, yığılıblar açarın qarşısına bir sürü işarə. Burada artıq siz çaşmayın ki, işarələr verilib, bu niyə belədir? Nə qədər işarə verilibsə, o qədər bəmləşdirəcəksiniz notları. Bu qədər. İndi o əsər dağına dirijorun, əsərinin, yəni çalanın qərarından asılıdır. Qərarından deyəndə ki, ona nə qədər verilib, onlar başları çıxırdı, bildikləri şeydir ona görə. Bəli, bizim bugünkü dərsimiz sona çatdı. Əgər dərsi və videonu bəyəndinizsə, onda kanalıma abunə olmağı, videoya like atmağı və bildiriciləri açıq saxlamağı unutmayın ki, dərslərdən mütəmadi olaraq xəbərdar olasınız. Dərsimiz bu qədər. Ümid edirəm dərsi bəyəndiniz. Sağ olun, hələlik.